və müzifflərin dəyərli fikirlərini bir göz qırpımında nəfəs almadan dinləyirlər və daha sonra əməl etməyə çalışırlar. Növbəti iştirakçımızə gəldikdə isə Nisbət Sədrayeva hazırda qarşınızda çıxış edəcək. Bir daha xoş gördük sizi. Axşamınız xeyir olsun. Dəyərli müzifflər heyətini və zalda oturan bütün tamaşaçıları salamlayıram. Mən Şamaxı rayonunun Göylər kəndindənəm. Müsabiqəyə Bakı şəhərindən qatılmışam. Bülbül adına Orta İxtisas Musiqi Məktəbinin şagirdiyəm. 16 yaşım var. Bugün oxuyacağım zərb muğamı isə Osmani olacaq. Sizə uğurlar dilirik və səhnə yola salarıq.
qəmə boyandım gözə kəsə Teşekkür ederiz alkışlarınıza göre. Tamaşaçılar alkışladılar. Elbette ki değerli müzisyenler, heyet üzvlerinin fikirlerini eşitmek isterdik. Arif Melim, buyurun. Çok güzel okudu. Nefesleri de yerbe yerinde. Ama onlar mayede okuyan da demek. O şura düşendi. Ben dedim ki yakin ki senin sesin orada çatmaz. Ama çok kaşay meşk eylemiş. Yani oranda sesinin de o yerini doldurmuşsan yani. Mayede kızların sesi zayıf olur. Çok güzel okudun, çok güzel. Kaşeng okudun ve kaşeng de kıymet lazımdı sana. Ben de sana bak bugünkü bu Osmanlı'na göre sana 10 veririm. Teşekkür ederim. Arif Melim. Sekine Hanım buyurun. Buyurun Sekine Hanım. Elvan Melim buyurun. Nisbet, yaxşı okudun, çok güzel okudun. Ama ne kadar ki Osmanlı'nın özünü yaxşı okudun, bir o kadar təsnifi pis okudun. Təsnifi üstünde işlememsen. İşlemek lazım idi. Kaldı sesin yukarılara da, aşağılara da işleyirdi. Özde sen cesaret edip böyle bir ritmi muğam okuma, bu Osmanlı okumak her adam için bunu gelen oğlanlar okusunlar. Ama sen oğlan cesareti var sende. Çok güzel okuduğuna göre sana bir tane onluk. Teşekkür ederim. Sekine Hanım buyurun. Nisbet, tebrik ederim seni. Çok güzel çıkışıydı. Cesaretine göre de sana böyle alkışlayıram ki doğrudan da güzel böyle cesaretle nece zillerde okuyurdun doğrudan da bəmlerde de o sesi doldurmak bacarıyor. Yani 16 yaşında bir kız için bu çok büyük bir uğurdu, çok büyük uğurdu. Ve en hoşuma gelen de bir sene oldu. Bütün müşahit boyu ki ifa edirdin, sen özün özü qavalda müşahit elədin. Bir dəqiqə də dayanmadın. Bak bunu alkışlayıram. Çok güzel. Özel çalışarak bir var ki böyle böyle deyildi, yola verme. Bir de var ki sen güzel, ben fikrim sendeydi o hırdalıqlarla. Ona göre de bugün doğrudan da sana bu on böyle halal halal on. Tebrik ederim. Teşekkür ederim. Sekine Hanım, Ramiz Müellim buyurun. Nisbet, çok sağ ol. Nisbet o bir tane skaçok elədini. O birden ki bir aktava birden zilden bəmə
kamber ton kadar dəqiqlikdə, düzgünlükdə eləmişsən, elə bu ona layiqdir. Və onunla bərabər həmin naha, nədir, ritmidə, qavalda, onun əlavə səsi tembirlərlə, onunla o yeri yataqlı tutmaqla, bunlar hamısı asan məsələ deyil. Böyük bir iş, nühəng, belə, nühəng, böyük bir iş görürsən sən. Ona görə də çox belə, belə təbriklərlə səni, onluqla səni qeyd edirəm. Halaldır sənə, halaldır. Təşəkkür edirik, Ramiz müəllim, Mənsur müəllim, sizə eşidək. Yarışma indi başlayır, görürsünüz. İkinci həftə başladı yarışma. Doğrudan, artıq uşaqlarda bir həvəs yarandı, bir sərbəstlik müəyyən qədər. Bax, bu çox gözəl bir cəhətdir və mən sevinirəm ki, artıq bu həftəmiz görsün nə gözəl başladı. Sədəf gözəl ifaçıdır, mən onu çox, keçən dəfə dedim, mən onu çox gənc uşaq, bax, nisbət uşaq yaşlarından tanıyıram. Və hər dəfə də öz gözəl ifası ilə bizləri sevindirir. Qiymətin ancaq 10'dur sənin. Təşəkkür edirik. Nəsim müəllim, Sərdar müəllim, sizə eşidək. Bilirik ki, Osmanlı bizim qədimi hərbi musiqimizdir. Bu musiqinin sədası ilə cəngavərlər cəngə gediblər. Doğrudan da bu gənc qız hələ bir cəngavər hünəri ilə bugün meydana çıxdı və bizim hamımızı sevindirdi. Gözəl yəfə, ləzzət aldıq. 10. Minnətdarıq, Nadir müəllim, sizə eşidək. Bu günləri iki nəfər addam iştirakçılar yaddaşda qaldı. Bir bizim Türkay, öz kəsmə şikəstəsi ilə. Sən də qızım yaddaşda qaldın. Çox gözəl, məharətli ifanla. Ancaq bir dənə də şey deyim, sən 9 nəfər ki iştirakçı var bizim oğlanlar. Qatladın, qoydun cibinə. Bir dənə uşağın cəsarəti çatmadı oğlanların. Mən proqramı bilirəm. 5-ci gündə də yoxdur. Bax, sən cəsarətin əla. 10. Təbrik edirəm sən. Təşəkkür edirik, Nadir müəllim. Nisbət Sədrayevanın ümumi toplanmış olan balı 70 balla qiymətləndirildi. Sizi gözləmə otağına yola salırıq. Dəyərli müsiflər heyəti üzvlərinə təşəkkürümüzü bildiririk. Həmçinin bizim tamaşaçılara minnətdarlığımızı bildiririk.